Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Səbail rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalov oğluna təmtəraqlı toy edib. Unikalın elde ettiği məlumata göre toy Gülistan Sarayında baş tutub. Belə ki 1000 nəfərlik zalda xeyli sayda məmur təbəqəsi, qohumlar olmaqla bəyin dostları da iştirak edib. O da bildirilir ki toyda ingilis dilində mahnılar ifa edilib, rəqslər olunub. Gülistan Sarayında menünün qiymətinin minimum 310 manat olduğunu nəzərə alsaq, məclisə 500 min manata yaxın pul xərclənib. Qeyd edək ki, Gülistan Sarayı Prezidentin İşlər İdarəsinə məxsusdur və orada adətən dövlət tədbirləri keçirilir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.